belə çarxı fələk hər kəs özü üçündür. İnsaf eləmək yər, vay alvarım, yaman olur. İmkan olsa, bir cəsahat görüş ver. Şərəm məyə, rəməyə, rəməyə, mən öldəyəm, yaman öldəyəm. Çarxı fələk ama özü üçündür. İnsaf eləmən yarına yalvarım. İmkan olsa bir cəsahat görüş verir. Günahkaram mən yarına yalvarım. Bəli. Altı para kənddən ibarət olan uçur üstündə deyə bilərəm ki, saysız, hesabsız toylar, kənliklər keçirmişəm. Necə deyərlər, oğul övləndirib qız köçürmüşəm. Amma bir nəfərdən eşitməmişəm ki, deyə Sədi oğlu Əhməd yaxşı adamdır, doğrudan da deyə bilməz. Əhməd ki, qəlbi təmiz, ehtiqatlı, səxavətli, ləyaqətli bir adamdır. Elə təmizliyinə görə də hamı bu adamdan razıdır. Dəxli Əhməddən razıdır. Burasını da deyim ki, Əhməd kişinin gözəl oğlu, qızı, gözəl nəvələri var. Bu tərəfdən Əhməd kişi xoşbəxt adamdır. Söz ola bilməz, amma digər tərəfdən, yəni öz xüsusi ailə həyatına gəldikdə Əhməd, dərdli Əhməd. A belə düşünərdim, ömür geridə çox duvar. Oğul uşağı yekələrim şükür var, yaman öldü. Günahkarayam, məyyər, məyyər, vərəm, ayam, anırəm, yaman olurəm. Düşünürdüm ömür geridə çox duvar. Oğul uşaq yekələnib şükür var.
Ey deyirdim yaşayırıq bəxtəfər, günahkaram mən yarıma yalvarım. Bəli dərtli Əhmədin öz həyatına gəldikdə halı pərişan, könül evi viran, saylı sərgərdən görərsən Əhmədi, dərtli Əhmədi. Budaq qarlı adam fələyin əlindən ağ çəkəndə, şam kimi ərməyə meyil eləyir. Heç yetmir gözümdən onun üçün bəs mən kimə yalvarım. Günahkaram mən də ona yalvarım.